Bir genç Ortalıkta geldi, dedi ki, kaldırabilir Hacı misin ağa, mənim yoksa problemim sizden var, bir mənim fırsat işim var, istəyirəm ki tanıyıp sizə sizden sual bir verim. sual Dedim ki, edeyim? buyur. Sonra dedi Düşün, ki, ben əsas müşkilini problemim budur ki, anlatacağım. mənim ölümüm Ki qətidir. Mergem Ve buna göre de mən öleceğim. Dedim, yo, narahat olma, ölüm Allah'ın elindedir. O kadar ağır xəstələr var ki, hələ də sağdılar. Dedi ki, yox, bu məsələ biraz farklıdır. Mən isə ömrümdə birinci dəfə idi ki, ölümü qaçılmaz olan bir adam görürdüm. Yəni bu insan bir neçə müddət sonra həyatda olmayacaq. Dedi ki, indi bunu qəbullanmışam. Ama ilk vaxt bunu qəbul etmək mənim üçün olduqca çətin idi. Bir sübh yuxudan oyandım və dedim, istəyirsən ölməmişdən öncə öləsən, bir neçə gün həyat yaşa, çölə çıx, iş gör, söhbət elə, insanlarla əlaqə saxla, hə nə olsun ki öləcəksən. Dedi ki, həyatımı yaşamağa başladım. Həyatı yaşamağa başladım ki, kimsə mənə əziyyət versəydi, mən daha incimirdim. Deyirdim ki, zaten öləcəyim və bu onsuz da mənə əziyyət vermirdi. Həsəd aparmırdım. Onsuz da mənə heç nə lazım deyil. Görsəydim ki, bir toydur, anaları kimi xoşhal olardım. Gənclərin xoşbəxtliyi üçün onlara dua edərdim. Kimsə mənim başımın üstündən yuxarı çıxmaq istəsəydi, deyirdim ki, qoy geçsin. Xidmət edirdim, atsan dalıncan deyildim. Çünki qalmayacağım ki, öz adımdan istifadə edirdim. Arzu xəyalsız və rahat olmuşdum. Pisliyi təsir eləmirdi. Axı pisliyi ümumiyyətlə nədir? O gəncin dediklərini rahat şəkildə anlayırdım. Danışdıqca sanki Nəhcül Bəlağədəki təqvaların xüsusiyyəti xütbəsini oxuyurdu. Dedim, yaxşı. Dedi, indi ki getmək istəyirəm. Görəsən Allah bunu məndən qəbul edər? Dedim, bəli. Dedi ki, axı mən ölümü düşünüb belə olmuşam. Dedim, məyər Allah'a imanın yoxdur? Dedi ki, əlbəttə ki, imanım var. Mən buna öz xoşumla nail olmamışam, amma eyni halda Allah'a da bağlılığım var. Elə zaten bağlılığım yalnız Allah'adır. Amma məni düzəldən bu ölüm olub. Problemi yoxdur ki. Deməz ki, ölümü anladığın üçün düzəlmisən. Dedim ki, xeyr, Əmirəl-Möminin buyurub ki, kəfə bil mauti vaiza. Yəni, ölüm moizə üçün kifayət edir. Sən də bu moizədən yararlanmışsan. Çox sağ ol dedi və getdi. Dedim, ağa hara gedirsən? Bir səbirli ol, bir oturaq danışaq. Dedi, yo, bir işim də yoxdur, sizi də narahat eləmiyim. Dedim, gəl birlikdə oturaq, bir görüm sizi. Soruşdum ki, yaxşı, xəstəliyin nədir? Dedi, mənim xəstəliyim yoxdur ki. Bəs demədin ki, ölümüm qəti və qaçılmazdı? O dedi, mən dedim ki, ölümüm qətidir. Demədim ki, xəstəyəm. Dedim, bəs bu qaçılmaz ölüm nə zaman olacaq? Deyir, soruşdum, kimsə mənim ölümümü uzaqlaşdıra bilərmi? Dedim ki, yox. Nə zaman? Bir gün, başqa bir gün, 1000 gün sonra, 30 min gün sonra, bir gün az, bir gün çox. Əvvəl-axır zaten öləcəyim. Dedim, onda sən xəstə değilsin, hə? Xeyr. Bəs siz neçə gün sonra öləcəksiniz?